Uşaqlara vətənpərvərlik ruhu lap kiçik yaşlarından aşılanmalıdır. Abşeron Xız Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən Sumqaçər 13 nömrəli körpələr uşaq bağçasında da bu iş uğurla aparılır. Hər zaman bu ruhda tədbirlər təşkil olunur. Balaca fidanlar da çıxışlar edirlər. 8 noyabr zəfər gününə həsr olunan tədbirdə uşaqlar bağçanın musiqi zalında şəhidlərimizin şəkillərinin olduğu stend qarşısına gül dəstələri düzüb şəhidlərimizin ruhuna öz ehtiramlarını bildiriblər. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Uşaqlar vətənpərvərlik ruhunda şeirlər söyləyib, mahnılar oxuyub, milli ruhda rəqslər edib, ədəbi bədii kompozisiyalarını nümayiş etdiriblər. Bildirək ki, 2-ci Qarabağ müharibəsində qazanılan böyük qələbə xalqımızın yenilməzliyinin, dövlətimizin qüdrətinin təntənəsi olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Ali Baş Komandanlığı ilə ordumuz 44 gün davam edən bu vətən müharibəsində tariximizin möhtəşəm salnaməsini yaradıb. Vətən müharibəsi işğal altında olan torpaqlarımızın azad edilməsi ilə başa çatıb. Tarixini bu möhtəşəm qələbə ilə şərəfləndirən Azərbaycan xalqı bütün dünyaya öz gücünü, haqq uğrunda mübarizə aparmaq əzmini nümayiş etdirib. Tədbirdə çıxış edən bağçanın müdiri İmamət Sayeva, Abşeron Xız Regional Təhsil İdarəsinin nümayəndəsi Pərvanə Haqverdiyeva tədbirin təşkilatçılarına öz təşəkkürlərini bildiriblər. Şəmsistan Fikrətli Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.